Deməli, bugün keçirik Bəsi Voice-i. Məçunla bilmək üçün zamanların quruluşunu əzbər bilmək lazımdır. Biz də zamanları keçdik. Birinci başlayaq Present Simple, indiki sadə zamandan. İndiki sadə zamanın quruluşu necə olur? To be-nin formalarından biri amizar plus participle to. Ümumiyyətlə, məçhul növdə fiil ya idi qəbul etməlidir qaydalıdırsa, ya da kökündən dəyişən forması olmalıdır. Yəni, tutaq ki, məsələn, take, took, taken. Biz indi burada məçhul növdə hansı formasını istifadə edəcəyik? Taken. Taken, üçüncü formasını, bəli. İndi cümlə üzərində gedək. Deməli, ümumiyyətlə, məçhul növ testləri dörd tipli olur. Birincisi, nəqli cümlələrin çevrilməsi. İkincisi, sual cümlələrin çevrilməsi. Üçüncüsü, şərtdə verir ki, choose the correct sentences in the passive voice. Yəni, məçhulda olan cümlələri seçin. Baxıram, 5-6 cümlə verir. Onlardan hansı məçhuldur, onu tapırıq. Bir də ki, hansılar məçhula çevrilir, hansılar yox. Birinci, biz indi nəqli cümlələrin çevrilməsinə bağlı nümunələrə baxaq. She sends us a letter every week. O, bizə hər həftə məktub göndərir. Cümləni məçhula çevirəndə nə edirik? Birincisi, mübtəda düşür. She düşür. Fiildən sonraki tamamlıq us keçir fiildən əvvələ. Az da bizi bizə deməkdir. Əgər tamamlıq obyektə vəziyyətsə, onu biz mübtəda yerinə qoyanda nə olacaq? Şəxs olacaq. We, sonra nə gəlməlidir? Cəmdisə are, send, send, send. Üçüncü forması send. Cümlənin ardı olduğu kimi qalır. A letter every week. She-ni isə mübtədanı biz hara atıra bilərik? By-la cümlənin sonuna. Şəxs, she şəxs əvəziyidir. Onu biz by-la son atanda çevrilir obyekt əvəziyinə. Çünki biz şəxs əvəzini ortada və sonda işlədə bilməlik demişik. Belə. Uşaqlar, bax cümlədən sonunda by her olmasa da bu doğrudur. Yəni deyir ki, məçhunov quruluşunu seçməyin. Şərt deyil ki, by her olsun sonda. Şərt odur ki, yəni, bax, belə versə cümləni ki, we are sent a letter her. Bu səhvdir. Niyə? Çünki by yoxdur qarşısında. By olmalıdır. Belə. Sonra past simple, keçmiş sadə zaman. Quruluşu necədir? Verb ed. Keçmiş ya ed ya da kökündən dəyişən fiil. Məçhul forması isə was verb plus participle to. Məsələn, he bought a gift for me. Mənə hədiyə aldı. Necə çevirəcəyik? He düşür. He düşür. A gift. Tamamlıq keçir fiildən əvvələ. A gift. Boughtum keçmişi məçhulu necədir? Was bought. He-ni də atdıq by-nin sona. By him. Onun tərəfindən hədiyyə alındı. Belə. İndiki davam edici zaman. İndiki davam edici zaman quruluşu. Subject plus to be verb ing. Məçhulu necə olacaq? Am is are plus being plus participle to. Məsələn, she is drinking coffee. Məçhulu necə verəcək indi biz bunu? She düşür, Nina, coffee. Tamamlıq keçir fiildən əvvələ. Coffee is being, drink, drank, drunk. Üçüncü forması drunkdır. Yəni, məsələn, burada drank desə ona da diqqət edin, ha, fiillərə. Drank desə səhvdir, çünki drank keçmiş zaman formasıdır. Verb 2-dir. Drunk olacaq. Drunk, she-ni datdıq sonra by her. Past continuous. Canlı dərsi gəlsəkdir, ənənəvi dərsi. Mən ucaq demişik bilirdi. Qaydaları çıxartdırıb verirəm uşaqlara. Ənən online uşaqlara mən məcbur online-dan oxuyas. Əlimiz budur. Past continuous-un quruluşu. Subject plus was verb plus verb ing. Məçhul forması necə olacaq? Eyni ilə indiki davamıcıdakı kimi. Was verb plus being plus participle to. Məsələn, Jack was writing a letter. Məçhula çevirəndə, yəni yerlərini dəyişir. Həmcə, tamamlıqla fiil yerini dəyişməlidir. A letter əvvələ keçir. Was being written in a right road written. Üçüncü forması written-dir. Jack-ı da atdıq by-nən sona. By nə deməkdir uşaqlar? Tərəfindən. Jack tərəfindən yazılırdı. Present perfect. İndiki bitmiş zamanda quruluş necə olur? Have has participle to. Məçhulda sadəcə ortaya been əlavə edirik. Have been, has been participle to. Məsələn, Jane has done her homework. Ev tapşırığını edib. İndi əslində belə olur da, tamamlığımız her homework-dur. Her homework has been done.
Bəs mən burada her'in yerine Jane'i yerlik halda verə bilərəmmi? Jane'in tapışırığı, Jane's homework has been done. Doğrudur sizcə? Mən də mübtəda doğrudur. Bəli, doğrudur. Mən demirəm ki, Jane has been done desəydi, səhv idi. Bu tapışırıq onsuz da Jane'indir de. Jane'in ev tapışırığını edib. Jane'in ev tapışırığı edilib. Doğrudur da. Çünki özünün de onsuz da Jane'indir. Yani böyle testler var köhne dilinin testlerinde. Ona göre dedim. Past perfect. Keçmiş, bitmiş zaman. Quruluşu nedir? Had participle. Məhçulu. Had been participle. Eyni ilə indiki bitmişdəki kimi. Uşaqlar bu have been, has been'i bitmiş davamıcı zamanla qarışdırmayaq. Məsələn, cümlələrdə desək ki, cümlələr verir, hansılar məhçuldur yazır. Məsələn, deyir ki, she has been doing the task. Misal üçün. Bu məhçul. Davam edici. Bəli, bu bitmiş davam edici zamandır. To be, bindən sonra ayıncılı fiil gələndə bitmiş davam edici zamandır. Participle to formasında fiil gələndə o bizim məhçuldur. Yəni məhçulda fiil ayıncı qəbul edə bilməz. Bir də ki, onu da deyim ki, has been ya da had been doing bitmiş davam edici zamandır. Bu zamanın məhçulu yoxdur. Belə. Bizim məhçul deyil. Aha, sonra future simple, gələcək sadə zaman. Quruluş necə olur? Will shall plus sadə fiil. Məhçulda necə olacaq? Will shall be participle to. Məsələn, Ted's uncle will meet him. Düzdür, cavabı qeyd eləmişəm. İndi siz deyin görün, burada niyə görür B variantı səhvdir? Uncle will be met by Ted. Niyə B səhvdir uşaqlar? Çünki orada Ted'in əmsi onunla görüşəcək. Orada tamamlıq olaraq onundur. Ted'in özündən gedir söhbət. Mübtədə burada Ted'in özüdür, yoxsa uncle'dır? Mübtədə uncle'dır, değil mi? Mübtədə uncle'dır. Apostrofdan sonraki isimden uzlaşırsa haber, deməli mübtədə uncle'dır. Ted'in dayısı onu qarşılayacaq. Mübtədə yerində qalıb, atmalıyıq axı. Ona görə B səhvdir. C-də də səhv nədir? B-C yoxdur. Will be met olmalıydı. Amma A-da mən Ted'i saxlamışam yerində. Mən Ted'i yerində saxlamışam. Niyə? Doğrudur sizcə bu. Ted dayısı tərəfindən qarşılanacaq. Doğrudur. Çünki uşaqlar bu. Ted'in dayısı onu qarşılayacaq deyəndə, him deyəndə Ted'in özünü nəzərdə tutur da. Belə testlər var. Bəzən o obyektə vəznin yerinə. Yəni o həmin adı verə bilirlər. Doğrudur yəni. Sonra uşaqlar gələcək sadə zamanın bir dənə quruluşu var idi. O hansı quruluşuydu Will Shall'dan əlavə? Hazırlaşır etməyə. Going. I am going. To be going to. Məsələn, bəli, bəli. Məsələn, deyir ki, she is going to buy a car next month. Çevir deyir cümləni məhçula. Necə çevirərik bunu? A car. Will be. Will be, will var ki burada bir will go. Will shall yoxdursa. Bax, uşaqlar is going to-nu dəyişdirənməli. Çünki to be going to köməkçi fiilimizdir bizim. Biz onun qabanı is been qətiyyən qoyanmırıq. Birinci şərt nədir? She-ni atırıq. Tamamlıq hansıdır burada? To buy-dan sonra a car, maşın. A car keçir əvvələ. A car is going to yerində olar. Olduğu kimi qalır. Biz burada to-dan sonraki fiili buy. Yəni to-lu fiilə nə deyirik? Məstər hissəsində. Məstər hissəsini çeviririk məhçula. To-lu fiili məhçula necə çevirəcəyik? To be buy-da participle to formasına veririk. Buy, bought. Bəli, olacaq. Bought. To be bought. She-ni dataq buy-dan sonra buy her. Belə. Bir də uşaqlar, əgər cümlə xəbəri ismi xəbər olarsa, məsələn deyirəm ki, they are ready to take exam. Çevirək məçula. Cümlədə xəbər yerində nəvi görürük? Ready. Ready nədir? Hazır ol. Hazır oldu. To be-nin formalarıdır, mən.
Hazır. Hazır sifətdə axı, düzdür. Feil olmayan cümləni biz məçula çevirə bilməliyik uşaqlar. Bak, onu da deyim ki, cümlə xəbəri yerində feil yoxdursa məçula çevirilmir. Burada ama feil verib, ama məstər istədə verib to-dan sonra. Bir, necə də ki indi yenə? Zeyatmalı yox. Tamamlamış. Exam keçir əvvələ. Exam. Exam artık uşaqlar təkdədir deyə. Ar yox biz olmalıdır. Ona da diqqət edək. Is ready. To-lu feili necə çevirirdik məçula? To be taken. To be take, took taken. Olacaq taken by. By them. By them, belə. Aydın da. Future past, keçmişə nəzərən gələcək. Quruluşu necədir? Would plus verb. Məçulu da would be possible to. Eyni ilə bir şəl kimi. İndi keçirik ipucuları. Yəni, həmişə cümlədə diqqət edin. Hansı cümlələr məçulu ya da məçula çevirir deyəndə. Orada was, were, is, are varsa been ola bilməz. Yəni, iki to be bir yerdə olmur axı. Məsələn, he was been met. Səhvdir çünki was varsa artıq been olmayacaq. Been sadəcə have been, has been, had been. Qutardı. Bunlardan sonra olur. İndi uşaqlar, sual cümlələrinin çevrilməsi. Məsələn, what did you give him? Ona nə verdin? What yerində qalır təbii ki, suala vəziyyətlərini dəyişənmərik. Mübtədamız var burada. You atırıq. Tamamlıq nədir him? Həmişə diqqət edin ki, tamamlıqla fiil yerini dəyişibmi? Tamamlıq əvvələ keçməlidir axı. Him-i də şəxs kimi qoymalıq da mübtədə yerinə. He, give, gave, given. Üçüncü formasını verir. Did də keçmişsə, məçulu nə ilə olacaq? Was, were ilə. What was he given? You-nu datdıq bayından sonra. Ona sənin tərəfindən nə verildi? Sonra, bir də uşaqlar bu tipli sual cümlələri var. Who cleaned the rooms? Əgər who, what-dan sonra birbaşa xəbər gəlirsə, biz onu məhçula çevirəndə, yəni who, what sual cümləsinin mübtədasıdırsa, məhçula çevirəndə cümlənin sonunda mütləq by durmalıdır. Who, axırda by. Ya da cümlə by whom-la başlamalıdır. Yenə cümləni məhçula çevirəndə zaman dəyişilmir. Clint keçmişdə olduğuna görə ya was ya da were veririk və tamamlıqla da fiil yerini dəyişir. The rooms cleaned by. Baxın, desək ki, whom were the rooms cleaned by? Bu səhvdir. Niyə səhvdir? Çünki whom-la başlayan cümlənin sonunda sözünü dura bilməz. Whom-un sözünü isə hər zaman öz qarşısında durur. Amma who-da əksinə, by who desə səhvdir, sonda olmalıdır. Bir də bu sual cümlələrində həmişə belə verirlər. Məsələn, cavablar hər şey doğrudur. Verirlər ki, məsələn, who the rooms were cleaned. Səhvdir. Sual cümləsinin həmişə quruluşuna riayət edin söz sırasına. Köməkçi fiil sonra mübtəda gəlir. Yəni, köməkçi fiil sual əvəzinin yanında durmalıdır. Bu səhvdir, yəni. Belə. Sonra, what did you produce at the factory? Fabrikdə nə istehsal etdin? Yenə did keçmişdir, was ya da were olur. Mübtədamız you-na atırıq. Produce-dan sonra tamamlıq var. Produce-dan sonra tamamlıq var? Yoxdur. Yoxdur. At the factory, fabrikdə deməkdir. Harada? Artıq yəni, əvvələ keçiriləcək heç nədə yoxdur deyə. Birbaşa what-dan sonra məhçul xəbər verirəm. What was produced at the factory? Belə, bu da sual cümlələrinin çevrilməsi. İndi uşaqlar, üçüncü tip məhçul testləri necə olurdu? 5-6 cümlə verir, hansılar məhçuldur, soruşur. Burada ipucular nədir? Bayaq da dediyim kimi, was, were, is, are olan cümlədə been olmur və hər bir cümlədə bu quruluşu axtarırıq. To be possible to. Yəni, to be-nin formalarından biri yanında idili fiil ya da kökündən dəyişən fiil. Buna diqqət edək. Sonra cümlə əgər there is, there are, yaxud bunun sual forması is, there, was, there, this, is, that, is, this, are ilə başlayırsa, o cümlə məhçul ola bilməz. Məsələn, there is a letter written by her. Cümlənin başında there is gördümsə məhçul deyil. Həm də niyə uşaqlar? Çünki to be ilə fiil arasına əgər isim girirsə, orada artıq written təyin edici kimi gedir fiil. İsim girə bilməz to be ilə fiil arasına məhçulda.
onun tərəfindən yazılan məktub var. Hansı məktub? Yaxud da this is ilə başlayıb cümlə. The gift bought by her. Yenə görürsünüz, ortada gift, isim verilib, to be in a fiil arasında. Ona görə həm də məşğul sayılmır. Onun tərəfindən alınan hədiyyədir bu. Hansı hədiyyə? Belə. Amma təbii ki, uşaqlar, bunun bir dənə istisnası var ki, there is this is ilə başlayan cümlələr məşğul o zaman ola bilər ki, isimdən sonra əlavə with that, who ilə başlayan nisbə vəzikləri xatırlayırsınız, təyin budaq cümləsi yaradırdı. Which-di, that-di, who ilə başlayan yaxud da bizə məhçullu cümlə versə, ikinci tərəfi məhçul sayılırdı. Artıq, məsələn, burada verilib də was written, to be participle to quruluşu var, deməli məhçuldur. Sonra ikinci cümlədə də, məsələn, this is the gift that was bought by me. Məhçul quruluş var, was bought, deməli doğrudur. Sonra sual cümlələrində, məsələn, məhçulda belə testlər var. Is this book written by her? İkinci cümlədə, is this the book written by her? Əgər sual cümləsində zizosla isim yanaşı durursa, onda o məhçuldur. Amma zizosla isim arasına artikl təyin edici girirsə, o zaman məhçul deyil. Burada deyir ki, is this book written by her? Bu kitab onun tərəfindən yazılır. Amma burada deyir ki, onun tərəfindən yazılan kitabdır bu. Yəni, burada artıq written təyin edicidir. Ayda, bir yaxdan dərsə daxil olmaq istəyənlər. Sonra davam edeyim. Sonra, deməli, verilən cümlələrdən hansı sual cümləsidirsə, direkt sual cümləsinin sonuna baxıq uşaqlar. Əgər sual cümləsinin sonunda hər hansı bir sifət, yer bildirən zərf, bir də ki, müstəqil yəlikə vəzikləri olarsa, o zaman məhçul sayılmır. Məsələn, was the pizza cooked by her delicious? Sonda nə görürəm? Delicious, dadlı sifət var, deməli məhçul deyil. Pişirilən pizza deyirəm, dadlıdır. Sonra, was the pizza cooked by her on the oven? Sobadadır. Yer bildirən sözü var, deməli məhçul deyil. Yours, müstəqil yəlik gördüksə, mine, yours, his, hers, our, theirs. Deməli, məhçul deyil. Sonra, deməli, həmşə də yenə deyirəm, diqqət edin, to be-dən sonraki söz feildirmi ya yox? Əgər to be-dən sonraki söz feil deyilsə, başqa bir nitqisəsidirsə, məhçul kim götürə bilmərik. Məsələn, the weather has been frosty. Been-dən sonra nə var burada? Frosty şaxtalı, sifətdir. Məhçul sayılmır, feil yoxdur. Feil olmayan cümlə məhçul ola bilməz. Sonuncu tip məhçul testləri nədir? Which sentence can be changed, yaxud da deyir, can be used in the passive voice. Yəni, hansılar məhçulda işlənə, məhçula çevrilə bilər. Bu zaman ümumiyyətlə nəyi bilməliyik? Təsirli fiillər yalnız məhçula çevrilə bilər. Yəni, kimi nəyi, kimi nəyi sualına cavab verənlər. Təsirsizlər çevrilmir. Amma ən məşhur fiilləri əzbəliyək. Hansı fiillər məhçula çevrilmir? Testlərdən çox qarşımıza çıxanlar bunlardır. Happen, take place, occur, baş verməkdir. Üçü də exist, mövcud olmaq. Appear, peyda olmaq, disappear, yoxa çıxmaq, suit, yaraşmaq, rain, snow, təbiətlə bağlı ifadələr ümumiyyətlə çevrilmir. Reach, çatmaq, rise, qalxmaq. Və biri var, raise, qaldırmaq, rise, qalxmaq. Nəyi qaldırmaq? Raise çevrilir. Amma rise təsirsizdir, çevrilmir, qalxmaq. Niyə bilməliyik? Yəni, testlər deyir ki, hansı cümlələr məhçuldur? Cavablardan birində verir, it was snowed. Səhvdir, niyə? Məhçul olanmaz. Qarşısında to be var. To be gördüksə bu fiillərin qarşısında səhvdir. The game has been taken place. Been var qabanda səhvdir. Olmalıdır has taken place. Adi zamanda. Sonra məsələn belə cümlələr verir ki, 4-5 dənə ki, hansısa məhçula çevrilir. Tutaq ki, həmən fiillər yadımızdan çıxdısa, direkt tamamlığa diqqət edək. Fiildən sonraya baxaq, görə gördə isim ya da vəzik var mı? Əgər varsa, məhçuldur. Yoxdursa, məhçul deyil. Məsələn, she has lost her purse. Kaşlokunu itirib və verib burada isim deyə bilərim də her purse has been lost. Amma ikinci cümlədə she arrived in time. Arrived-dan sonra nə var burada? Vaxtında. Tamamlıq yoxdur.
Ne zaman çatdı vaxtında tamamlıq yoxsa məçula çevrilə bilməz. Sonra üçüncü cümlədə she left for Baku. Burada deyir she left Baku. Left nədir? Tərk etmə. Tərk etmə. Kəsirlidir. Biz bunu çevirə bilərik. Baku was left. Gözünüz qarşısına yazmışam by her. Deməli bu doğrudur. Bakı tərk edildi. Amma left for, for varsa yanında yola düşmək deməkdir. Yola düşdü hara Bakıya. Bu artıq məçhul sayılmır. Daha doğrusu məçhula çevrilmir. Bir də son olaraq da, yəni bunda bunun PDF-i var ayrıca həmin sözlər. Bir də ki o məçhula çevrilməyən fiillər, onun ayrıca PDF-i var. Mən də göndərəcəm sizə. Bəzi sözlər var. Əslində onlar sifət sayılır. To be-si özünündür, idisi də özünündür. Yəni onları məçhul quruluş kimi götürə bilmərik. Məsələn, to be amazed heyrətlənmək, to be disappointed məyus olmaq, to be situated yerləşmək, to be interested maraqlanmaq, to be located yerləşmək. Bunlar məhçul sayılmır. Məsələn, deyir ki, she was surprised. She was surprised with him. Ona təəccübləndi. Yəni, bu ifadəni gördümsə, bunlar ifadədir sadəcə. Məhçul kimi götürə bilmərəm o cümləni. Bir də ki, modal fiillərin çevrilməsi məçhula. Bütün modallar eyni cür çevrilir. Gələcək zamandakı kimi. Must, may, could, have to, should, need, ought to. Fərq yoxdur. Modallarda necə olur? Be qoyuruq yanına və participle to. Məsələn, she must give back money. Pulu qaytarmalıdır. Money tamamlıqdır. Keçir əvvələ. Money must be give, gave, given. Üçüncü formasını verim. Given back. Belə, bu qədər. İndi bir neçə nümunəyə baxaq bunun üzərində. Master. Deməli, öz üstünə gəlim çıxdım. Birinci nəqli cümlə ilə bağlı olanlara baxaq. Məsələn, buna baxaq. 96-ya uşaqlar. Aha. Cümlə birincisi, onu deyim ki, verilən cümlə inkardırsa, məçula çevirəcəyimiz cümlədə inkar olmalıdır. İnkardırsa inkar, təsdiqsə təsdiq. Və cümləni məçula çevirəndə zaman dəyişilmir. Birinci növbədə buna diqqət edək. Baxın, has explained deyir. Birinci ona baxaq. Has hansı zamandır? İndiki zaman. Has been olmalıdır. Sadəcə bəli, been əlavə edirik. Has been, have been. Onda deməli, inatdıq. Was explained. Zaman dəyişilib. Neither nor var cümlədə. Nə yaradır bu neither nor? İnkarlıq yaradır. İkinci inkarlıq olmaz. Anı da atırıq. Bəli. Bir cümlədə iki inkar olmur. Not nor, neither. Qaldıq B, S, D. Sonra she mübtədadır, düzdür. Məçula çevirək mübtədan atmalıyıq. Onda C də gedir. She. B-də də been yoxdur. B-də been yoxdur. Has been yoxdur. B ona görə gedir. Bəli. B-ni də atdı. Qaldıq. Yəni. Arzu, sən 14.00 qrupunda olan qızsan, tələbəsən. Bəli, bəli. Hə. Sonra, bir dəqiqə. Hə, bir də məsələn, 101-ə baxaq. Hasn't been painted olacaq da, düz deyil. Hasn't been. Ya da haven't been painted. Hə, burada tam müqtədən atmalıyıq, var, saxlayıb, aradasa yox. Zaman dəyişilib A-da, had, C-də, was. C-də, was. Aha. Y-də də has edib onu. Hasn't-ı has edib, o da gedir. Yəni təsdiqdədir də. İnkardırsa, sual inkar olur. Bu da getdi. B-də bin yoxdur. Dənə D qalır ona görə. Bini də atdıq. Daha doğrusu, B-ni də atdıq, qaldı D. Rahatdır məhçul. Əslində, ən rahat mövzulardan biri məhçul növdür. Sonra, indi sual cümlələrinə baxaq uşaqlar.
Belə tiplilər də var. İmtahana belə tipli də düşmüşdü əvvəlki qəbullarda. Məsələn, sualı verir, deyir ki, cavabını məhçulda verir. Ne etməliyik burada? Z ilə başlayan varmı? Mübtədə düşməlidir də yenə. Köməkçi fiildən sonraki sual cümləsinin mübtədasıdır uşaqlar. Deməli, deyir de Z-i var attıq. Du hansı zamandır? Du das. İndiki. İndiki sadə. İndiki zamandır S variantda gelir. Bəli. İndiki də M arla düzəlmirdi. İndiki sadəlik. B variantda gelir. Biraz var. Has been. İndiki bitmişdi. A-Y qaldı. Və burada to this country tamamlıqdır sizcə? O, bu ölkəyə yer verilir. Yer ama yer zərfi de orada. Bəli, bəli. Ona göre oil olmalıdır cümlə. Oil is important. O da E variantı. Aha. To this country şaqla burada yer olduğuna görə əvvələ keçirə bilmərik, qalır Y. Votuydu da, bu sual cümləsinin tamamlığı ilə bil votdur. Nəyi ixrac edirlər? O da neft ixrac edilir. Belə, sonra baxaq məsələn dördə. Birinci, zaman dəyişilən istəyə baxmalıq. Did hansı zamandır? Anam, keçmiş. Kaç olur? Bozdu. Did attı. Yedi iz var. Zaman dəyişilib. Burada tamamlığımız nədir? Her granny's letter. Sendən yəni granny's letter yerini dəyişməlidir. Amma being atıram da uşaqlar. Being davam edici de olmalıdır. Being'i de atırıq. Being de olmaz. Bitti. Ha, being de olmur. Bəli. Was were is əmizar olan cümlədə being ola bilməz. Qaldı belə. Belə. Sonra bir dən başqa cür bir dənə sual cümləsi var idi. Ha, 31-ə baxaq uşaqlar. Baxın, who-dan sonra teaches. Yəni fiil gəlib, xəbər gəlib. Deməli, who burada sual cümləsinin mübtədasıdır. Köhnə toplularda, yəni burada lap asanlaşdırıblar. Köhnə toplularda məsələn sonda bay vermirlər bəzən. Who-dan, what-dan sonra xəbər gəlirsə sonda bay olmalıdır. Mütləq ya da bay bundan başlamalıdır. Aha, indi burada təhlil edək. A düzdür yoxsa yox? Bin var axı orada. Bin var, olmaz. Bəli, bin var. Son cümlədə bin olmur. Teacher hansı zamandı? İndiki zamandı. Əmizar olmalı. B-də amma to be verməyib heç bir şey. Əmizar yoxdur. B-də getdim. B-də getdi. Y-də tamamlıqla feylin yerini dəyişməyib. Fikir verirsiniz. Teacher-ə yerini dəyişməlidir. Tamamlıq əvvələ keçməlidir. Yedə də R-dan əvvəl E sonra olmalı. Yəni onu da keçməlidir əvvəllə. Onu keçməlidir. Mübtədədən əvvəl durmalıdır. Qaldı S. Belə. Bir dənə 36-ya baxaq bundan bağlı. İndi burada. Surround. Great Britain keçməlidir surround-dan əvvələ. Baxırıq, görürük tamamlıqla. Surround hansı zamandır surround? Keçmişdir. İndiki. İndiki sadə, bəli. Mizar participle olmalıdır, amma A-da have. A gedir, have-dir, bəli. D gedir, D gedir. D-də was. B-də də been olmamalıdır. Bəli, B-də də been var. Is been olmur. Qaldı Y. Aydındır. Belə. Bəli. Sonra məsələn, bu uzun cümlədir. Belə bir cümləyə baxaq. Who stole? Keçmişdi də. Məncə. Stole. Burada, məsələn, A düzdür sizcə. A were stolen. V qabağa keçməliydi orada. A, V qabağa keçməliydi. Köməkçi fiil həmişə mübtədanın qarşısında durur. Ona görə A səhvdir. B-də been var. Were been ola bilməz. Sonra D-də stole keçmişsə R indiki. R olmur. Y-də də R-də olmur. S-də olmur. Bəli, qaldı S. Sual cümlələrində başa düşdü. Başa düşməyən oldu uşaqlar. Çətin gələn var ki, məsələn. Sonra indi choose the correct sentence. Buna baxaq. Belə tiplərə. Baxın, bu tiplərdə yenə də deyirəm.
deyir ki, hansılar məhçuldur? Cümlələr verir, hansılar məhçuldur? Məhçul quruluşu axtarırıq. Məhçul quruluşda dedik nədir? To be? Possible to. Be possible to. Yanaşı durmalıdır. Bu cür axtaraq bu quruluş. Məsələn, ikiyə baxaq. İkidə. İki, məhsuldadır. Bir, was awarded, düzdür. Düzdür. İkidə var. İkidə, deməli bir düzdür. İkidə was nə gəlir? Xeyr. Compete. İki səhvdir. Səriştəli, bacarıqlı, sifətdir. Sifətdir. Cümlə məhçul olanmaz. Üç. Sifətdir. Boxer. İsim. Sonra xəbər gəlməliyik. Bəli. Dörddə ama. Həzir. Bir də var, idi də var. Deməli, bir, dörd. Sonra. Bax, bu dördüncü test. Hansı evin qəbuluna düşmüşdü, elə xatırlayıram. Dörddə baxaq. Bax, bir də, doğrudur bir. Have been appointed. Bəli, iri yoxdur. Otobisi yoxdur. İki də. Has, ama baxın, desəydi ki, misal üçün, who has, daha doğrusu, who has been Tom appointed, misal üçün deyirəm, ha. Tom been-dən sonra, yəni, mübtəda versəydi, doğruydu mu? He, who has been Tom appointed? Fail cəmlədir. Niyə görə səhvdir uşaqlar? Cümləyə sual verəndə been əvvələ keçilir. Yəni been qalmalıdır feilin qarşısında. Belə olmalıdır ki, who has Tom been appointed? So be də keçmir. Məsələn, will be Tom appointed yox. Will Tom be appointed? Be, been mübtədə qarşısında durmur sualda. Demək ki, düzdür. Üç. Düzdür. Has been appointed. Sonra dörtte. Has been yanılacaklar. Uşaqlar, sual cümlesinde sadece has'ı keçirdir evvelde. Köməkçi fiil evvelde dururaq. Ondan, beş səhvdir, bini yoxdur. Beş səhvdir, bini yoxdur. Nəqli cümlədə to be ilə fiil idi yanaşı durur. Sual cümlesinde ama to be keçirək evvelde çox vaxt. Yəni, çox vaxt deyəndə, yəni köməkçi fiil əvvələ keçməlidir. Ona görə qalır o tərəfdə. Qalır 2, 3, 4. B variantı. Sonra məsələn 12-yə baxaq. 12, you have been late every morning this week. Have been late. Late. Late olmaz. Late olur. Getdi. Sən olmur axı həndə. Məhçul olanmaz. Bəli, bir getdi. 2 də. 4 də has been used var. To be is. 4-də baxın, avtomatik ya sataşır gözümüz 4-də. Dedik ki, there is, there is, there are. This is, that is ilə başlayırsa məhçul deyil, qalır 2 3. 13 fikirləri necə edirik? Sual cümləsi görəndə direkt hara baxırdıq sona. Sual cümləsinin sonunda nə olsa məhçul sayılır. Where the ticket nə olsa? Ha, sual cümləsinin sonunda. Sonunda sifət olsa olmurdu da o. Bəli, sifət, yer zərfi, bir də man, yox, hours, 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 müstəqil yəlik olarsa məhçul deyil. Onda bir iki getdi. İki getdi, expensive. Expensive bahalı. Bir də good da getdi. Üç. Sifətdi. Aa, good. Deməli ki, bir, qaldı bir, dörd. Belə. Deməli. Sonra bir dənə də baxaq. Sonra tapşırığımıza keçək. Biraz çətin. Deməli, baxaq 16-ya. 16-ya. Birinci səhvləri axtaraq, daha doğrusu bir düzdür. Üç getdi, tərsdir. Dadlı, sifət var, məçul deyil. Made burada film var, YouTube-si yoxdur. Bir də... Dördə gedir də, fresh var orada. Fresh var. Bir, iki qalır. Qal cümləsinin sonunda fresh, saf, tazi. Sifət varsa, məçul deyil. Qalır, bir, iki.
Bu da 24'de bir dənə diqqət edin. Bak, bu tuya mütləq diqqət edin uşaqlar. Məhçul növ testlərində sadəcə hər şey doğru olur, bir dənə tuya görə səhv olur. 4-5 fail var ki, istəyirsiniz onu əlinizin altında qeyd edin, həmişə qarşımıza çıxacaq. Speak to, talk to, etmək, say, said to, bir də listen to, bir, həmişə, bir də explain, izah etmək. Bu 4 fail həmişə to-su olmalıdır. Məsələn, bak, burada to-nu verməsəydi ki, he's never listened. Səhvdir. Niyə? Bəli, məhçul quruluş var. Amma listen özündən sonra to tələb edirəm işə. Speak to, talk to, listen to, say demək. Keçmişi də said. Say, said to. Explain. Bu 5 belin yanında həmişə to-su olmalıdır. Belə. İndi uşaqlar açıq ev tapşırığına baxaq. Yani speak to, listen to, show to, yani say to demek, talk to, sohbet etmek, say to, talk to, speak, listen, talk, say it, biri hansı oldu da? Bir de explain, izah etmek. Explain, ha. Demeli, ekrana verelim tapşırığını. Ha, deyin görək 40 dənəli testdən ev səhvlərinizi deyin 40 dənəli. 2. Birinci uşaqlar zaman testlərində nəyə diqqət etməliyik? Zaman uzlaşmasına. İkinci cümlədə began verib bizə keçmişdi. Deməli avtomatik indiki nata, kard indiki və gələcək var. Getdi. Has var. Jane attı. Sonra bizə ipucu verib. Burada zaman zərfi verib. For, two hours. For, since. Hansı zamanın zərfi idi? Bitmiş zaman idi. Onda was repairing. Hansı zamandı was? Keçmiş davam edici. Atırıq. Bitmiş deyirsə have, has, had. Bunlara yönəlməliyik. Deyin atıram ki, past simple, sadə keçmişdi. Qaldım B ilə Y-nin arasında. Had repair, had been repairing. For since olanda demişik, həm bitmiş, həm də bitmiş davam edicidir. Amma ikisi arasında qalanda hansını üstünlük verirdik? Davam edicidir. Yani, iki saat idi ki, damı təmir etmək deyildi. Sonra? Üç. Bax, burada yet verib bizə. Yet verib hansı zamandı? İndiki bitmiş deyil. İndiki bitmiş de olur. Amma elə bir tərəfi keçmiş sadə olan, keçmiş zaman olanda uzlaşmaya görə hədə olur axı, aydındır. Əslində, indiki bitmişin zaman zərfləri eyni zamanda demişik, axımış və keçmiş bitmişdə də istənir. Bax, təhlil edək də, anlattıq, dedim. Sadə keçmişdim. Sonra people cəmdədir deyə, was yox, were olmalıdır, yeni də attıq. Deyir ki, nümayəndə hələ gəlməyib. Amma çoxlu insanlar küçədə gözləyir. Wait versəm, bəli, Jane-i versəm belə olmalıydı. Are waiting. Wait axı, sadə indiki zamanda wait o deməkdir ki, yəni davamlı gözləyir, yəni hər zaman müntəzəm olaraq gözləyir, xeyir. Həmin an, hələ gəlməyib, amma həmin an yəni onlar gözləyirlər. Was waiting. Are waiting olmalıdır, yəni C-də. Ona görə C səhvdir. Sonra qaldıq B-D arasında, yenə də bax, gözləmək ani hərəkətdir, davam, ya da belə izah edin, gözləmək ani hərəkətdir, davam edici. Gözləyir, davam edici. Nümayəndə gəlməmişdi, amma insanlar onu gözlədilər, yoxsa gözləyirdilər. Gözləyirdilər. Davam olduğuna görə. Bax, belə testlərdə davam edici ilə sadə zaman arasında qalanda orada hərəkətin davamlı olub olmamasına diqqət edək. Davamlıdırsa ayıncı, yəni aynı hərəkət isə sadə formasını götürməliyik. Ona görə B-dir. Aydındır. Onda 8 eyni quruluşla olur. 8? Bəli. Orada eyni cür yoluna geçmişəm ona görə. Bu başqa şeydir. Davam edici yoxdur burada. Birinci belə edin. Davam edici yoxdur. Amma yetə görə yəni şey eləmişim. Formed keçmişdi deyə həzatdıq uzlaşmaya görə. Yet varsa xəbər inkar olmalıdır. Bought atıram. Həm də bitmiş olmalıdır. Anı da atıram. Had bought. Yəni təsdiqdə də axı inkar olmalıdır. Qal. Yox, oy, bir dəqiqə. Bu çox rahatdır da əslində. Bax, yet varsa inkar olmalıdırsa anı atırıq, ceyni atırıq. Sonra
yet indik bitmiş zamandı da, ya have has had bunlardan biri olmalıdı, ama did keçmiş sade zamandı. Ona göre beyni dağıtıram. Yedi de uzlaşma pozulub. Qaldı de. Basına laf rahat tapılırdı. Hə, sən getirdən kimi avtomatik əvəz götürmüşsən. Ayrı. Amma bə uzlaşmaya da diqqət elə. Demiş ki, axı, özündən əvvəlki tərəf keçmiş sadədə axı, onda artıq hədə olmalıdır. Çünki uzlaşma. Onu həmişə özündən əvvəlki ilə uzlaşdırırıq. Hə, mən də onu səhv yazmışam. 8-i. Vallahi elə, bura verməsəydi, be informed me. Aha. Hasn't götürəcəydi avtomatik yeni. Aydındır. Bəli. Amma özündən əvvəl tərəfdə keçmiş zamanda cümlə versə, onda hədə olur. Sonra? Dördə baxaq da bir dənəcə. Taxi driver birinci zaman uzlaşmasına baxım görüm haradasa pozulan var. Ben yedə pozulam. Does indiki arrived. Arrived. Sonra when'dən sonra demişik ki budaq cümlələrdə hansı zaman olmurdu? Have has had olmurdu. Bir də bir gələcəklər. Deməli shall arrive, ondan sonra shall gələcək verib qaldıq A, B, C-nin arasında. Start uşaqlar yola başlamaqdır, yola düşməkdir. Məhçul növdə işlənmir begin the startdır. Yəni bu fellərin qabanda to be gördüksə səhvdir. Qalırıq A-nın B-nin arasında. Bu burada hər şey bütün zamanlar doğrudur. Bir dənə təsdiq inkar söhbəti var. Deyir ona görə də biz deyir çatanda oyun tamaşa başlamışdı artıq. Deməli, sürücü yolu bilirdi yoxsa yox? Bilmirdi. Dedin. A olacaq. Bəli. Sonra 9-a qata bilərik. 9. Baxaq. Bax, since görürəm ortada. Budaq cümlə. Since-dən sonra hansı zaman ol? Ümumiyyətlə, bağlayıcılardan sonra hansı zamanlar işlənmir? Have has. Will shall would. Gəlir atmalıyıb. Deməli, burada has broken getdi deyə variantı. Sonra uşaqlar, was broken atıram. Çünki bax, məhçul xəbər. Ya da qısa yolla izah edeyim. Sinsin bu dağ cümləsinin quruluşu nədir? Siz əzbər bilməlisin sin. Bəli. Sol tərəfi adi, idi, olu feildi. Sol tərəfi də bitmişdir. Sən sonra sadə keçmiş, sinsdən əvvəl have has. Yəni uzlaşmanın əslində zaman uzlaşmasının pozulduğu istisna hallardan biridir də bu budaq cümlə. Deməli A-da is, C-də was atıram ki, burada indiki bitmiş yoxdur. B ilə y qalır və burada da görürsüz broke was broken. Fərq nədir? To be varsa participle tonun qabağında nədir? Məhçul. Adi zamanla məhçulu necə fərqləndiririk? Keçən dəfə dedim. Tamamlıq varsa xəbər olanmaz. Ayağını qırıb yoxsa qırılır? Qırıb deyirik. Qırıb olun. Ona görə bildim. Sonra 12 muxtar 12 deyib deyəsən, hə muxtar? 11-ə baxaq da. 11. For var burada. Lalə. For, since, hansı zamanı zərfi idi? Bitmiş. İndiki bitmiş. İndiki bitmiş. Ha. Həfəzə yönəlməliydi. Deməli A-da, A-da reach sadə zamanda atırıq. B-də iz atırıq. Qalırıq, deyini də atıram. Keçmiş. Hədə deydə şeydə, keçmiş, bitmiş. Özündən əvvəl başqa bir cümlə verməyib, bax, keçmişdə. Ona görə deyini də atıram. Qaldıqca ilə yerin arasında və uşaqlar, usually, necə zamanın zarfidir? Sadə zamanlar, sadə indiki, sadə keçmiş. Davam edici də işlənmir, usually. Elə ona görə bilsəyinə deyini ata bilərdik ki, ikisi də davam edicidir ikinci tərəf. Qalır ona görə Y variantı. Aydındır? Bəli. So. Sonra 12. Burada deməli nə edirik? Nə axtarsan? I'm looking for, I just. Just gördümsə, just hansı zamanıdır? Just, already. Have has. Bəli. Deməli, have has olan ya deydi, ya yedi. İkisi arasında qalıram və yedə nədirsə axtarmaq davamlı hərəkətdir axı. Deyirəm nə axtarırsan. Amma burada yedə deyir nə axtarmışsan. Olmur da. Yəni axtarmaq davamlı hərəkətdir. Uzlaşma da pozulur deməli. Həm də necə bir də deyə bilərsən?
Uzlaşma da deyirəm pozulur da, iyi variantında. Ha, doğru da nə? Uzlaşma da pozulub, düzdür, heç ona diqqət eləməmiş. Həb indiki zaman keçmiş. Uzlaşma pozulub, qalır deyim. Sonra nəyə baxaq uşaqlar? 15. Aha. Bu sırf tərcümədir de. Yəni bunun yenə bax davamlı hərəkət belə zəhirim. İzləmək, izlədir mən hiss edəndə ki kimsə məni izləyir. Heç bir metr də getməmişdim. Belə bir tərcüməsi var. İzləmək də davamlı hərəkət axı, düzdürmü? İzlədi deməkdir. Mən hiss edəndə ki kimsə məni izləyir. Davamlı olduğuna görə followed olmur, had followed olmur. Yəni davam edici də götürməliyik. Beyin attıq, deyin attıq. Sonra aynen senin yatıram. Mən heç bir, iki tərəfdə sadə keçmişdədirsə, bu o deməkdir ki, eyni anda olur ki, hərəkətdə. Mən hiss edəndə ki, kimsə məni izləyir. Mən getmədim, yoxsa getmişdim? Getmədim olar. Mən də o dəqiqə getdim, getmədim deyə bilmir, amma getməmişdim. Daha öncəki hərəkət. Ona görə hədi seçirik. Had gone, keçmiş bitmişi. Bu biraz tərcümədir. Yəni, sırf tərcüməyə dayanan zaman düşənməz. İmtihanı onda deyil. Gəl, 19. Toplunu ikinci sən bu dəqiqə bir dəfə mütləq atacağım. Sırf köhnə topludan işləyəcək. Topludan düşür. Nə? Nə dediniz? 19. 19. Ego var. Biri var how long, biri var how long ago. Ego varsa hansı zamandır? Keçmiş. Sadə keçmiş. Onun kağıdı nə ilə düzəlir? Did. Deməli, ya saydı, ya da deydi. Və burada da since when veribsə, when-dən sonra, when-dən, what time-dən sonra bitmiş olmur heç vaxt. Amma since when veribsə, since varsa qavanı, mütləq bitmişdi. Seyinə deyə fərqi nədir sadəcə? Have been known. Biri məhçuldu, biri sadə zaman. Nəyə diqqət edirəm onda? Tamamlığa baxırıq. Tamamlıq var kim? Onu tanıyır. Tamamlıq varsa məhçul ola bilməz. Bin olmama. Bəli, bin olmalı artıq. Tamamlıq varsa adi zamanı seçməliyik. Sonra uşaqlar. 24-ə baxalım mən. 24. Bəli. The little girl. Deməli, birinci zaman uzlaşması, bunu belə eləyim, o bir cavabı gəlsin bura. Zaman uzlaşmasına baxaq, görək pozulan var mı? Yoxdur. When-dən sonra hansı zaman olmur ataq? Birinci buna baxaq. Əvvəz olmur. Bir də gələcək. Bir, iki gələcək, iki bitmiş ola bilməz. O əsasdan da düşünə bilərik. Deyə getdi. Sonra she təkdədir deyə washes olmalıydı. Washes cəmdə, amma she təkdir. Ona görə B də getdim. Sonra o bir dəqiqə B-ni atdıq, D-ni atdıq. When she washed up. O yuyulan, wash up, qab yumaq deməkdir uşaqlar. O yuyulanda məhcul ola bilmək. Ümumiyyətlə, budaq cümlələrin heç bir tərəfi bitmiş zaman olmur. İndiki bitmiş olamaz. Ona görə C-ni də atırıq. Bu tərəf indikidirsə baş cümlə olmalıdır. Mütləq gələcək ya da indiki sadə zamanda. Başqa bir zaman ola bilməz. Aynen yə qaldı uşaqlar. Əgər when-dən sonrakı tərəf davam edici zamandadırsa, baş cümləsi sadə keçmiş olmalıdır. Ya da necə deyim, elə keçmiş davam edici olmalıdır. O qabı yuanda fincanı sındırdı. Ani hərəkət. Broke. Amma had broken keçmiş bitmişdi. Ona görə anı seçirik. Had broken o zaman olardı ki, bura sadə keçmiş zamanda olsun, davam edici xeyir. Aydın da. Bəli, mənim. Sonra hansı? 31. 31? Bəh. Hə. 31-də nə var burada? She sent him a telegram that morning to say she zaman uzlaşmasına görə hamısı doğrudur. Şudu atıram. Şudu əslində əvvəllər bəli Will Shelley'in keçmişi kimi düşünülürdü, amma indi şurada yalnız modal fiil kimi baxılır demdə. Şurada indiki zaman modalı olduğuna görə keçmiş olan cümlədə olmur. Ona görə D ola bilməz. Daha sonra sent keçmişdə olduğuna görə izatıram A variantında zaman uzlaşmasına görə uyğun gəlmir.
qaldıq B, C və E variantları arasında. İşte burada tərcümə gedir də, məcbur. O telegramı deyir, ona göndərdi o səhər. Demək üçün ki, İngiltərəyə gedəcək və ona oradan məktub yazacaq. Yəni, əslində, daha sonra da görsə tərcümə ilə mən beyni qoysaydım, getdi və yazdı. Eyni anda olan bir şeydir, axı, gedəcək və yazacaq. Tərcüməyə əsasən uyğun gəlir. Yeni nə götürmədik ki orada? Yeni başa düşmədim. Bax, o dedi ki, ona dedi ki, dedi ki deyirəm daha doğrusu. O səhər ona telegram göndərdi. Demək çünki o İngiltərəyə getdi. Vent qoysan bu deməkdir. Göndərməsi ilə getməyi eyni andadır səncə bu? Yox. Xeyr. Ona görə venti verə bilmərik. Aydındır. Və burada da ona yazacaq deydiyimə görə wrote da qoysam bu deməkdir ki yazdı. Göndərdi və yazdı eyni anda olan bir şey deyil axı. Gedəndən sonra yazacaq. Belə. Biraz bunlar tərcümə edir. Biraz bunlar çətindir. Sonra bizə belə düşürdü qəbullara. Mən verən illəri 2007-də bizə bu formada düşürdüm. Neçə? 37 var. 36. 36, 37. 36-da When Napoleon When'dən sonra hədə atıram. Keçmiş, bitmiş zaman ola bilməz. Sonra zaman uzlaşmasına görə yenə doğrudur. Napoleon deyir, şəhərə çatmaq uşaqlar ümumiyyətlə çatdı. Çatmaq davamlı bir şey, hərəkət deyil axı. Ona görə Jane atıram, was reaching, davam edici ola bilməz. Napoleon kəndə çatanda gördü ki, yəni od içindədir ora. Və belə testlərdə xatırlayırsınız, deyirdim ki, davamlı üç dənə feil verirsə budaq cümlələrdir. İlk ikisi sadə keçmiş, ən sonuncusu past perfect olur. Gələndə gördü ki, hər şey od içindədir və qısa bir müddətdə hər şey dağıdılmışdı. Ona görə bax, B-də o dediyim sıranı pozub, had seen, ikinci tərəfi verib keçmiş bitmişdə. Bir cümlədə iki bitmiş, iki gələcək ola bilməz. B-ni də atdıq, qaldıq A ilə D-nin arasında və burada da tamamlıq yoxdur. Had destroyed, had been destroyed. Biri məhçuldur, biri adi zaman. Tamamlıq olmadığına görə məhçul xəbəri götürürük. Hər şey dağıdılmışdı. Yoxsa hər şey dağıtmışdı. Hansı yoxun gəlir? Dağıdılmışdı, məhçul xəbəri götürməli. Başqa? Bir də 37 dedi sən. Baxın, uzlaşmaya baxıram. Birinci tərəfdə bizə sed verib. Keçmişdə fail verdiyinə görə will atırıq, want atırıq, zaman uzlaşması pozulub. Sonra burada never var deyə cümlədə ikinci inkarlıq ola bilməz. Wouldn't atırıq. Qaldıq say ilə deyinin arasında. Qız dedi ki, o heç vaxt heç kəsin xoşlamadığı bir evdə bir dəqiqə də qalmaz. Yəni, burada niyə görə mən like-ı, would like-la götürmək? Ümumiyyətlə, ümumi bir hərəkət. Ümumi zaman hansı zamandır? Sadə zaman. Heç kəsin xoşlamadığı bir evdə bir dəqiqədə qalmaz. Ona görə would like-ı yəni, burada doğru olmur. Qalır C variantı. Bu da ümumiyyətlə, biz siz əsasən harada götürürük? Bir if budaq cümləsində götürürük. Məsələn, if it came, I would go. If-dən sonra sadə keçmişsə, baş cümlə would. Bir də ki, tamamlıq budaq cümlələrində. Yəni, dedi ki, soruşdu ki, asked, wondered, wanted to know, izahda demişdim də, yalnız bu iki halda olur. Aydındır. Belə. Burada başqa sualımız qaldı. 39 dedim. Aha. Deməli, adı zaman uzlaşması pozulub. Is, was. Seyni bir dəqiqə, bir dənə, iki dənə, üç dənə xəbər var da burada düzdür. Beyni atıram, bir də deyini atıram uşaqlar. Niyə? Happen məhçuldu olmur. Bayaq dediniz, happened, take place-di. Bunların qabanda to be ola bilməz. Is happened, was happened. Getdi. Qaldıq S ilə Y variantları arasında. Bir neçə dəqiqə deyir, o düşündü ki, daha doğrusu bir neçə dəqiqə o harada olduğunu və nə baş verdiyini dərk etmədi. Hamısı keçmişdə olan bir hərəkətdir. Amma ən öncə baş verəni hansıdır? Daha öncə nəsə baş verib, sonra bu dərk edib ya da etməyib. Ən axırıncı hərəkət də ən birinci olan. Ona görə ən axırıncı hərəkətə hədlə götürməliyik. Ondan sonralarsa sadə keçmişdə. Amma yedə əksini verib. Ona görə seyni seçirik. Aydındır. Yəni, çox
vaxtı what happened? Necə? Deyərkən çox vaxt demirik what happened? Nə baş verdi? Hada deyirəm what happened to you? Sənə nə baş verdi? Amma what had happened deyib demirəm axı. Ümumiyyətlə İbrahim dedi. Kim İbrahim dedi sual verən? Neyse, adlar ucu karşı bir şey deyim. Bak, bayağı, mən dediğim fikir versiniz, məntiq, test məntiqi tuturamısında. Belə testlerde uşaqlar, bak görsün, 3 tane haber verib. Və həmşə birini pas perfektdə verəndə, ən axırıncısı pas perfekt olur. İlk ikisi sadə keçmiş, ən axırıncısını həddlə veririk. Aydındır. Çünki ən sonuncu olan, ən birinci olan hərəkətdir. Başa düşdünüz? Oldu mu? 40'da sual olan var ya da evvelerde sualı kalan. Uşaqlar, indi bir tane de listening geliyor. O birisini olar gələn dəfə baxaq. Dedim ki, bugün tez getməliyiniz. Listening ama mütləq eləyək. Dinləməni açacağım. Ama gələn dəfə mütləq yadıma salın. O birisi testə də baxaq. Heç ənənəvi dərslərdə də o biri testə çatdırıb baxa bilməmişdik. Dərs zəhləmişdim deyə. Deməli, bir də ki, gələn dərs sizə reading elətdirəcəm. Bugün elətdirəcəkdim, o da ama qeydəsi oldum deyə mütləq reading eləyəsiniz dərsdə. Listen günə elətdirmişdim mən onu uşaqlara. Axırıncı dəfə. Dəqiqə. Bizdə keçən dəfə, yəni mən online qrupdan qoşulmuşdum. Onda səhv eləmirəmsə, Zəfəran haqqındaydı. Onu elətdirməyəcəm. Mən elə bil ənənəvi qruplarla paralel getmək istəyirəm ki, onların işlədiyini işləyəsiz. Sonra elə bil onlar biri qoşulur, dərsə gəlməyəndə onlayna qoşulur. Hə, tapdım. Deməli, ekrana verirəm. Mən öz əvvəlki qruplarımdakı uşaqlara bir şey deyib. Biz təzə listeninqlər tapmışam, amma onları elə bil, siz məsələn bunları işləmişsiniz də, onları imtihanı elə bil yaxın. Gələn ay imtihanı yaxın işləyəcəm ki, yenilərini işləyəsiz. Bu niyə balacalaşmır? Bu da laf balacalaşdı. Bir deyək uşaqlar biraz büyüdüm. Görürük də mənlə 5 sualın 5-ində. Ha. Yaxşıdır. Bəli, bəli. Bəli. Həm də yaxınlaşdırıb baxmaq olur. Biraz da böyüdə bilərəm bunda. Vso. Əladır belə, yaxşıdır. Ha. Oxuyun, indi səsləndirin. Səsləndirəyim. Bir de, yani, 4-də tam oxuyum, olar elə. Elə bilir, mən buradayım, mən gözlük sürüyorum. Ona gözlük.
Bir şey saniye. Hala bizim rekord dayandı. Səsləndirebilirik mənim, tam oxudum olsun. Tamam. Səs paylaşım. Unit 3, Lesson 4. Oranges. Everybody loves oranges. They are sweet and juicy. They are in sections, so it is easy to eat them. Some oranges do not have any seeds. Some have a thick skin, and some have a thin skin. The orange tree is beautiful. It has a lot of shiny green leaves. The small white flowers smell very sweet. An orange tree has flowers and fruit at the same time. There were orange trees 20 million years ago. The oranges were very small, not like the ones today. The orange tree probably came from China. Many different kinds of wild oranges grow there today. The Chinese started to raise orange trees around 4,400 years ago. Chinese art has lovely old pictures of oranges and orange trees. Farmers in other parts of Asia and the Middle East learned to raise oranges from the Chinese. Then they taught Europeans. The Spanish planted orange trees in the New World, North and South America. They took them to Florida first. Oranges are a very important crop in Florida today. In English, orange means both a fruit and a color. We use the name of the fruit for the color. Səsləndirəyim uşaqlar yenidən. Bəli. Unit 3, Lesson 4. Oranges. Everybody loves oranges. They are sweet and juicy. They are in sections, so it is easy to eat them. Some oranges do not have any seeds. Some have a thick skin, and some have a thin skin. The orange tree is beautiful. It has a lot of shiny green leaves. The small white flowers smell very sweet. An orange tree has flowers and fruit at the same time. There were orange trees 20 million years ago. The oranges were very small, not like the ones today. The orange tree probably came from China. Many different kinds of wild oranges grow there today. The Chinese started to raise orange trees around 4,400 years ago. Chinese art has lovely old pictures of oranges and orange trees. Farmers in other parts of Asia and the Middle East learned to raise oranges from the Chinese. Then they taught Europeans. The Spanish planted orange trees in the New World, North and South America. They took them to Florida first. Oranges are a very important crop in Florida today. In English, orange means both a fruit and a color. We use the name of the fruit
for the color. Seslerinden açık kalın. Yokluyor. Yoksa yazırsın. Değil mi cevaplarım? Ben bitirdim. Ben de bitirdim anne. Demeli. Bir. Kiyim. Şiyem. Dört bayım. Beş an. Bu asandıydı. Çok hızlı düşmarsız. Mənə də asan geldi, 400 məndə. Məndə də 400, amma üçüncü sualda axı... Üçü məndə, bəli. Deyirdi. Yəni, yarısında deyirdi tindi, yarısında da deyirdi, nə bilim, boşuşmadım orada nə deyirdi. Yarısında... Səb deyirsə, səhv istəyir. Dear son, have a thin skin, baxın mətində. Some have a thin skin, and some have a thin skin. Bəzilərinin qalın, bəzilərinin... Nazik kabuğu var. Oh. Ama orada değil. All oranges have a thin skin. Hamsının nazik kabuğu var. Ona göre... Best wheels. Hamsın. Ben de yazmıştım. We use the name of the... Düzdür, donur. Günah değil. Hemen kimi de orange means both the fruit and the color. En axırda deyir olsun. Ha. Ona görə. Mən də elə bilirəm düz deyir ona görə. Səhv deyirsə, saxtalıq, səhv deyir. Başqa sorun var? Unutdum. İkidə Y yazdım, düz oldu. Amma orada deyir, bir dəqiqə. S variantı. Who learned to raise orange from the Chinese? Orada farmers olmalıydı, fermerlər. Yoxsa? Bəli, bir dəqiqə. Mətində... The Chinese started to range. Farmers haradaydı o burada? Farmers in other part of Asia and the Middle East learned to raise orange. Axırdan üstünde, el üstünde bəli. In other parts of Asia and Middle East learned to raise orange from the Chinese, bəli. Orada necə prosesi danışmır axı. Ona görə sualı cevab yoxdur. Bəli. Belə. Pardon, bizim onsta şey qaldı. Gələn dərs biraz artıq dərs keçəcəm. Çünki həm reading işlədəcəm sizə, həm də